Azərbaycanda qadın qeyri-rəsmi nikahdan dünyaya gətirdiyi 12 günlük körpəsini götürüb canlı yayıma çıxıb. Son xəbər Azın məlumatına görə bu barədə Xəzər televiziyasında yayımlanan və Xoşqədəm Hidayət qızının aparıcılıq etdiyi Səni Axtarıram verilişinə müraciət edən Aliyə qeyri-rəsmi nikahda yaşadığı Elnur Əliyevi axtardığını söyləyib. O bildirib ki, biz onunla münasibətlərimiz fevral ayında başlayıb. 9 ay çəkdi. Ailəsi də məni qəbul etdi. Çünki Elnur əvvəl ailə qurub ayrılıb. Mənim də ikinci evliliyim idi. İlk evliliyimiz 4 il çəkdi. Mən ilk evliliyimi uşağa görə bitirmişdim. Elnur'la evlilikten bir hafta sonra hamile kaldım. Ondan sonra problemler başladı. Ailesi beni istemediğini söyledi. Atamla anam uşaqlıqdan boşanıp. Benim bu vaziyete düşmeyimde anam günahkardır. Çünkü onun anamla münasibetleri var. Ben hamile olanda Elnur uşağı öldürmek istəyirdi. 4 aylık hamile olanda karnıma 3 gün önce de bıçakla üzerime hücum çekti. Hiç atalık da vermeyip. İndi de Elnur deyir ki, gel barışaq. Ben barışmak istemiyorum. Ben Elnur'u evli olduğum zaman Sumqayıt'ta tanımışam. Elnur rəfiqəm vasitəsilə nömrəmi tapıb. Vururdu ki uşaq tələf olsun.